Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən qışlıq üçün təzə yarpağı duzlu suda necə bağlamaq lazımdır, onu göstərəcəm. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün yarpaqları üst-üstə dəstə halına gətirirəm. Bütün yarpaqları üst-üstə yığacam. Bütün yarpaqları dəstələdim, bitirdim. Dəstə halına gətirdiyim yarpaqları bir çuluq bankanın içərisinə yerləşdirəcəm. Bankanı öncədən isti su ilə yuyub qurutmuşam və dəstələdiyim yarpaqları bankanın içərisinə yerləşdirirəm. Bankanın içərisinə bir qədər yarpaq yerləşdirdikdən sonra bir çay qaşığı duz əlavə edirəm. Və yenidən bir çay qaşığı duz əlavə edirəm.
Artıq bütün yarpaqları bankaya yerləşdirdim və ən sonda bir çay qaşığı yenidən duz əlavə edirəm. Ümumilikdə 7-8 çay qaşığı duz əlavə etmiş oldum. İndi isə üzərinə çıxacaq qədər qaynar su əlavə edirəm. Qaynar su əlavə edərkən asta-asta əlavə edirəm ki, aşağı sindikcə nə qədər çatışmırsa o qədər qaynar su əlavə edəcəm. Qaynar su ilə banka ağzına qədər doldu. İndi isə qapaqla ağzını bağlayıram. Mütləq şəkildə qapaq təzə qapaq olmalıdır. İşlənmiş qapaq olarsa, bankadan içərisində olan yarpaqlar xarab ola bilər. Bankamı bağlayıb bitirdim. Mən 10 gün öncədən yarpağı quru vəziyyətdə də bağlamışdım. Gördüyünüz kimi rəngi dəyişib, sap-sarı halda qalıbdır. İnşallah hər kəs hazırlayar. Allah hər kəsin bağladığını ağız şirinindən yeməyi nəsib etsin inşallah. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin. Və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.